Salam, əziz izləyicilər, dəyərli kitabsevərlər. Kanalıma baxanda gördüm ki, uzun müddətdir, daha dəqiqsək 4 aydan çoxdur ki, kanalımda xüsusi kitab təhlil videosu qoymuram. Ən axırıncı dəfə iyulun 1-də video çəkmişəm. Və oxuduğum kitablara baxdım, gördüm ki, bu 4 ay 20 gün ərzində artıq 9 kitab var ki, o kitab haqqında video çəkməmişəm. Təbii ki, bu müddətdə kanalıma videolar qoydum. Bunlar daha çox müsabiqələr, kitab yarışları, kitab sərgiləri və s. haqqındaydı. Amma ənənəvi kitab təhlili, kitablar haqqında qısa məlumatların verdiyim videoları çəkə bilmirdim. Və düşündüm ki, 9 kitab haqqında, bu yığılan 9 kitab haqqında tək-tək video çəkməyə yenə də vaxtım olmayacaq, çox uzanacaq. Ona görə bütün o kitablar haqqında bu videoda, bir videoda qısa məlumat vermək istəyirəm. Nə oxudum bu müddətdə? Çox da məhsuldar olduğunu düşünmürəm. Daha yaxşı oxuya bilərdim. Amma bunları oxumaq alındı. Ən son oxuduğum kitablardan birisi Haim Şapira'nın Xoşbəxtlik və Böyük Əhəmiyyətli Digər Kiçik Şeylər kitabıdır. Bu kitabı çoxdan oxumağı planlayırdım və nəhayət qismət oldu. Çox maraqlı qeydlər aldım bu kitabdan. Bu kitabı çoxunuza oxumağı tövsiyə edirəm. Qiyməti münasibdir. 6 manat 90 qəpik olmalıdır, səhv edəmirəmsə. Burada müəllifin xoşbəxtliyə, ümumiyyətlə insan düşüncələrinə, həyata fərqli bir baxışını görəcəksiniz. Həmçinin bu kitabda müəllif müxtəlif filosoflardan, müxtəlif əsərlərdən də sitatlar gətirir, şərhlər verir. Məsəl üçün, Balaca Şahzadə əsərindən, sonra Alisa Möcüzələr Diyarı əsərindən, Möcüzələr Diyarında əsərindən maraqlı baxışlar var və həmin əsərləri yenidən oxumağa həvəs yaranacaq. Müxtəlif kinolara, müxtəlif insanların fikirlərinə iqtibaslar edir və həmçinin də xoşbəxtlik haqqında fərqli düşünməyə başlayacaqsınız. Çox maraqlı bir üslubda yazılıb, axıcıdır, rahatlıqla oxuya bilirsiniz, sizi yormur və siz bu kitab oxuduqdan sonra bu kitabda öyrəndiklərinizdən, müxtəlif çıxışlarınızda, müxtəlif söhbətlərinizdə asanlıqla istifadə edə biləcəksiniz. Əslində bu kitaba müstəqil bir video çəkmək olardı, amma dediyim kimi çox uzanmaması üçün bütün kitabları bir videoda birləşdirmək qərarına gəldim. Digər bir kitab isə yerli müəllif Seymur Orucun Nikolya Baleni Şərqə Aparan Hekayə adlanır. Bu kitab Tiaspress'in deməli gənclərin roman müsabiqəsində ikinci yeri tutub. Çox uğurlu bir roman hesab edirəm. Kitabı bir gün ərzində, qısa bir müddətdə, bir neçə saat ərzində bitirdim. Kitabda Fransalı bir jurnalistdən bəhs olunur və o jurnalist bir gün valideynləri tərəfindən övladlığa götürülmüş olduğunu öyrənir. Bunu soyuqqanlıqla qarşılayır və onun macərası burada başlayır. Burada Azərbaycan-Ermənistan münaqişəsinə də toxunulur və həmin jurnalist daha sonra özünün Qafqazdan olduğunu, valideynlərinin Azərbaycanlı yoxsa erməni olduğunu araşdırmağa başlayır və çox maraqlı bir səyahətə çıxarır yazıçı bizi. Çox sevdim bu kitabı, çox maraqla oxudum və müəllifi də təbrik eləmişəm. Bir daha bu video vasitəsilə təbrik edirəm. Kitabın qiyməti 7 manatdır. Strauss nəşriyyatında çap olunub. Nəşriyyata təşəkkür edirəm. Nəfis üz qabığına görə yerli müəllif oxumaq istəsəz bu kitaba müraciət edə bilərsiniz. Digər bir əsər Tiaspress'in nəşr etdiyi Einstein'in Yuxuları adlanır. Deməli, Alan Lightman'ın yazdığı bu əsərdə fərqli bir baxış açısı zamana, indi, keçmiş, gələcək, bugün, sabah, yəni gec, tez, zamanda səyahət, müxtəlif mövzulara, ümumiyyətlə, deyək ki, Einstein'in nisbilik nəzəriyyəsinə, zamanın nisbi olması anlayışına, bədii təsvirlərlə, qısa-qısa hekayələrlə, mövzularla fərqli bir baxış var. Bu Tiaspress'in Cibə Uyğun kitab seriyasına nəşr olunub və həmin seriyadan 4-cü kitabdır. Mən hər birini oxumuşam həmin kitabların. Bu kitabı oxumağı tövsiyə edirəm. 6 manat 90 qəpikdir. Digər bir kitab çoxunuzun sosial medyadan tanıdığı Kəramət Böyükçölün yazmış olduğu Elçi Bəyin Sirri kitabıdır. Müəllifin özündən əldə eləmişdim imzalı şəkildə. Biz çoxumuz Kəramət Böyükçölü yazdığı statuslarla, onun yumorik statuslarla tanıyırıq. Bəlkə də əksəriniz kitablarını oxumamısınız. Mənim oxuduğum ilk kitab idi müəllifdən. Bəyəndim açığı. Bu kitabı müəllif sanki Elçi bəylə bir müsahibə formatında yazıb. Yəni xəyalındakı Elçi bəylə Kəramətin sual cavabıdır. Kəramət bəy
sual verir, elçi bəy sualları cavablandırır. Bu formatda yazılıb. Təbii ki, hamısı reallığı əks etdirə bilməz. Burada yazıcının, ədəbiyyatın, bədii təxəyyülün məhsuludur. Amma maraqlı 90-cı illər hadisələri, ümumiyyətlə həmin illərdə baş verən hadisələrə həm müəllifin özünün, həm də Elçi bəyin əsərlərindən təbii ki, müəllif burada faydalanıb. Maraqlı bir baxış var. Kitabın qiymətini az-az xatırla bilmirəm. 15 manat idi ya 10 manat idi, dəqiq xatırlamıram. Yəni oxuya bilərsiniz, əgər həmin mövzular 90-cı illəri Elçi bəyin həyatı maraqlısı oxuya bilərsiniz. 255 səhifəlik bir kitabdır. Digər bir kitab türk dilində qarşıma çıxmışdı. Deməli, məsələ nə qədər iyi olduğunu deyil, nə qədər iyi olmaq istəyir. Əsas kitabı daha çox dizaynına görə almışdım. İçinin yazılma tərcüməti, bu tip yazılan kitabları çox bəyənirəm. Kreativdir, insanı yormur, qısadır, şəkilli, maraqlı statlar və s. Və biraz da reklam, PR məsələləri var içində. Ona görə də bu kitabı alıb oxumuşdum. Yəni, yoxlaya bilərsiniz, əgər daha çox kreativ, fərqli bir kitab oxumaq istəyirsinizsə, şəxsi inkişafdan bağlı bu kitaba göz gəzdirə bilərsiniz, rahat oxunur. 123 səhifəlik bir kitabdır. Digər bir kitab daha, bu da sosial mediadan tanıdığınız, bəlkə də tanımadığınız sosial aktivist İlkin Rüstəmzadənin yazdığı və son aylar, son yəni, çap olunduqdan sonra uzun müddət daha haqqında danışılan Bahar Mehir romanıdır. Sənədli roman hesab olunur və bu kitabı müəllif əsərin qəhrəmanından eşitdir. Deyək, faktlar əsasında yazıb və hadisələr İran inqilabı ərəfəsində 1970-ci illər, 60-70-ci illər İranını bizə açıb göstərir. Həmin illərin hadisələri, həmin dövrdəki Cənubi Azərbaycandakı hadisələr, İranın özündəki hadisələr, Tehran və s. Və orada insanların necə çətin bir vəziyyətə düşdüyü, şah rejimindən bezən insanların sırf şah devrilsin, nə olursa olsun istəyinlə inqilab edən insanların daha sonra orada İslam deyək, hökuməti yaradıqdan sonra necə yanıldıqlarını hiss etməsini burada göstərir müəllif. Və çox yaxşı, yəni mən bu əsəri qiymətləndirirəm, çox maraqlı, yəni insan daima həyəcanda saxlaya bilən formada yazılıb. Müəllifin özünə bu ilə bağlı fikirlərini bildirmişəm. 236 səhifədir. Qiyməti 9 manat 99 qəpikdir. Qalın nəşriyyatında nəşr olunur. Bu kitabı da bəyənmişdim. Yəni, bu da axıcıdır. Çox sürətlə, maraqla oxuyacaqsınız. Və xüsusən də İran inqilabı, ümumiyyətlə, 20-ci əsrin 70-ci illəri, həmillərdə nələr olub və İngiltərənin, Fransanın, Amerikanın, İranın, ümumiyyətlə o dövrlərin hadisələrinə maraqlı bir təsəvvür yaranacaq. Xüsusən, əgər o dövrdə biraz məlumatınız azdırsa, siz də həmin dövrü daha maraqlı anlamağınıza və daha da araşdırmağınıza səbəb olacaq. Digər bir son dövrdə oxuduğum kitablardan birisi, yəni bu müddət oxuduğum kitablardan birisi Budda Gibi Düşünmək kitabıdır. Ümumiyyətlə, bu Gibi Düşünmək seriyasından bir çox kitablar var. Einstein Gibi Düşünmək, Steve Jobs kimi düşünmək, nə bilim, falan kəs kimi düşünmək. Onlar mesela Budda kimi düşünmək kitabı idi. Bu kitab çox maraqlı gəldi mənə. Bu kitabda hər gün üçün, deyək, bir 2-3 səhifəlik belə qısa müxtəlif filosofların, müxtəlif insanların fikirləri var. 108 gündür. Mən buradan indi görürəm ki, Tesla kimi düşünmək istəyirəm. Bu kitabdan oxumuşam. Bu kitabı çox maraqla oxudum. Buddizm, Buddanın fikirləri, Budda fəlsəfəsi müəyyən qədər tanışlıq yarandı və götürdüyüm, qazandığım, öyrəndiyim həyata baxışdan bağlı fikirləri müəyyən qədər fərqli düşünməyə vadar edən cümlələrlə, fikirlərlə rastlaşdım. İstəsəz, siz də bu kitabı oxuya bilərsiniz. Kitabın həcmi 250 səhifədir, qiymətini xatırlamıram. Digər bir kitab yerli müəllif Uraqan adlı müəllifin, yəni Emin Abdullayev öz adı, Uraqan onun deyək təxəllüsüdür. Hədiyyə etdiyi bir kitabdır. Allahsızlar şəhəri. Kiçicəcəni bir kitabdır. Sağ olsun hədiyyə eləmişdi. İmzalı şəkildə oxudum, bitirdim. Fikirlərimi özünə yazmışdım. Və 88 səhifəlik cib kitabı boyda balaca bir kitabdır. Rahat oxunur. Təmsil formatında yazılıb. İçki, siqaret, insanların içki alüləçiliyi, yalan və s. mövzuda daha çox gənclərin yeniyetmələrini oxuyub
Belki de üzerine düşünebileceği bir eserdir. Ve en son okuduğum kitap ise, en son da kitaptan danışıram, Sülhün Aktarışında adlı kitaptı. Aslında bu kitap foto kitaptı. Çünkü burada fotolar daha çok danışır, meğerki cümleler. Bu fotoğraf dostumuz Ahmet Muhtar'ın hediye ettiği bir kitaptır. Ters ki bu kitap satışta yoktu, layihə əsasında çap olunub. Çok təsirli, çok faydalı. Bizim o 44 günlük müharibə, ondan sonraki dövrdə başlayan hadisələri şəkillərin diliyle müəllif çok güzel anladır. Bir foto verir, həmin foto haqqında qısa bir məlumat oxuyursan, insan yeniden o günleri hatırlayır. Ümumiyyətlə, şəhid ailələrinin, hərbçilərin neler çektiğini, həmin bölgede yaşayan vətəndaşların neler çektiğini biz çok da hiss edə bilməmişikmiş. Bunu bir daha anlayırıq. Ve müharibənin iç yüzünü, müharibənin ne kadar insanların taleyini, insanları bədbəxt elədiyini, insanlara acılar yaşatdığını bir daha anlamış oluruz. Tam anlayabilmirik tabii ki, ama en azından indikinden, yani bu kitabı okumayanda daha az anlayırdım. Okuyan sonra biraz daha anlamağa, empati kurmağa çalıştım. Fotoğraf çok təsirlidir. Mesela çünkü burada bir foto var. Aysu adlı məktəblinin ermənilərin atdığı mərmi nəticəsində həyatını itirməsi və en son o bıçağı yerdən ala yığırmış, özünə isə məktəbli ləvazimatları alacaqmış, o bıçağı torpağa bastırdığı bir şəkil var. En son məktəbli formasında olan şəkli var. Əkiz qardaşların şəhid olmasından bağlı maraqlı faktlar var. İnsan yəni, çox təsirlənir bu kitabı oxuyanda. Hədiyə görə Muxtar bəyə, Əhməd Muxtara təşəkkür edirəm. Əhməd bəyə təşəkkürlər, çox sağ ol. Belə, bu müddət ərzində, yəni bu 4 ay 20 gün ərzində oxuduğum kitablar bunlar idi. Bəs siz nə oxumusunuz? Ümumiyyətlə, bu adını çəkdiyim kitablardan hansılarla tanışsınızsa, onları şərhlərdə bildirin. Bir də sizə bir xahişim olacaq ki, bu tip, yəni videolar tək-tək olsun, yəni hər kitab üçün bir videomu yaxşıdır. Yoxsa bu formada onları yığıb bir yerə miks eləyib ümumi danışmaq mı daha yaxşıdır? Təbii ki, mənə bu daha asan gəlir. Ve arkamda gördüğünüz kitablar ise en son, yani 9. Beynəlxalq Kitab Sərgisində elde ettiğim kitablar. Az kitabı aldım. O kitablar hakkında da çalışacağım bir video çekim. Bu kadar. Ürəyimi boşalttım. İçim sanki çiğnimden bir yük kalktı. Bu kitablar hakkında size məlumat verdim. Hem de özüm için de bir arxiv olmuş oldu. Növbəti videolarda, növbəti kitablarda görüşmek ümidiyle.